Erman, her vaktiniz hayırlı olsun. Hoş gelmişsiniz. Çok sağ olun. İstəyərdim ki, sizi tanıttıraq, sizi tanıyaq. Əslində, mən sizi yaxşı tanıyıram. Cəmiyyətin böyük bir qismi də sizi yaxşı tanıyır. Amma tanınmayan tərəfləriniz var, sizin bir uşaqlıq dövrünüz var, bir keçmişiniz var. Bir o dövrə nəzər salardıq, bu günə keçid eləyənə qədər. Bizim əslindən biz dərə ləzmi hallanırıq. O vaxt ermənilər bütün qohumlarımızı öldürdülər, qırıblar. Atam, nənəm, əmim, anam qaçıblar Şərurda, bir dama sığınıblar. Çox çətin günlər olub. O, 1-2-3 il keçəndən sonra atam müharibəyə gedib, 7 il müharibədə qalıb, Mehdi Mücahidlərlə bir yerdə olubdur. Artıq müharibədən gələndə 50-yə yaxın yaş olub. Ondan sonra atamın 8 uşaq olmuşuq. Ona görə də həyatda yaşamaq üçün çox böyük çətinliklər olub. Ona görə də mən orta məktəbə gedə bilməmişəm, təhsil ala bilməmişəm. Çünki daimi dağlarda başqa ilə doludu, işləyirdi. Ağır həyat tərzi sürmüşəm, yəni lav uşaqlıqdan işləmişəm. Özüm dərk eləyəndən, lav balada olanda təxminən deyək ki, 10-12 yaşında olanda minəri payaca gedərdim Erəmandan, nə bilim, top, nə bilim, albom, dəftər, bir şey alıb xırda-xırda gətirib satardım. Yəni, belə-belə gün özümü dərk eləyəndən sonra, ancaq bir 13-14 yaşından sonra artıq mən getdim, mal saxlayırdım dağda, bir atım var idi, bir etdim, bir çadırım, dağda yaşayırdım, tək-tək qalırdım. 15 gün mən qalırdım, 15 gündə o bir yoldaşım qalırdı. Ancaq həyat davam edirdi. Bir gün böyük qardaşım mənə dedi ki, bir məsləhət vermişdi də. Dedi, kənd təsərrüfatında qabağa getmək mümkün deyil, sən get fərqlə işlə. Amma atam da çox biraz qəddaradır və heç kəsə bağışlamaz. Mən onu bilirdim. Mən atama dedim ayaqda, sənə mən ayda 70 rubl verdim. Qoy bunu gedim, mən fəaliyyətdən gətirim dedim. 3 ay fəhlə işlədim, 4-cü ay bəmmə oldum. Bəmmə işlədim, çox məşhur bəmmə oldum. Belə bu gündə əl izlərim sanki memar kimi işləyirdim. O qədər tikintiyə, o qədər həvəsim var idi ki. Çox çalışdım, ancaq həyat gedir, illər gedir, insanlar yaşadıqca həyata dərk edir, insanlar getdə yaşamaq istəyir, nüfuzun qaldırmaq istəyir, özünü tanıtmaq istəyir. O zaman tələbə yoldaşlarım, mənim o taytuşlarım başda inifdə oxuydu, artıq inifdə qutarıb hərəsi bir yerdə işləyirdi. Danışanda gördüm ki, biraz insanlar yuxarıdan aşağı baxırlar, amma insan da həyatda istəmir ki, heç zaman nə azılsın, nə yuxarıdan aşağı baxılsın. İnsan da istəyir ki, taytuşlar içində özünü dərk edən adam eyni səviyyədə getmək heç olmasa arıqsız olur. Mən o zaman gəldim atama, dedim, ata, dedim, nə var? Dedim, ata, mən bir fikirə düşmüşəm, mənə məsləhət ver. Dedim, nə fikirə düşmüşəm? Dedim, mən gələcəyimi proraf kimi, işi bir atışım, görmək istəyirəm, olmaq istəyirəm. Atam güldü və mənə dedi ki, o işdən vaz ki, sənin nə savadın var, nə təcrübən var. Və gəlgət bilirsən, nə elmi bilirsən, birdən-birə sən elə bir fikirə düşürsən ki, bu alması bir şey deyil. Yenə dedi, istəsən Ermənistanda, bu bax, kənd tərəfdə texnikum var idi, agronomiya, deyirlər ki, adı yazdırarıq, bir diplom olarsan, gələrsən ağaçla, əkərsən, onsuz da çıxacaq. Dedim, yox, atam, mən seçmişəm kəndini, kəndində də öz həyatımı davam edəcəm. Atamla razılaşmadıq, buna baxmayaraq, qonşu kəndimizdə gecə məktəbi vardı. Adımı yazdırdım ora, həftədə bir dəhə gedirdim ora. Və söhbət edirdik. Nəcə götürdülər mənə atistat verirlər. Atistat alandan sonra mən getdim Naxçıvan Politexnik Texnikumuna. Doğrudan heç bir tabadım yox idi. Bir nəfər kömək elədi, gedim texnikuma. Texnikuma girəndən sonra qayıtdım, işlədiyim ikinci şirkətinə. Yaxşı bənmə olduğuna görə xidmətim də var idi.
Müdür dedim ki, mənim səndən bir dənə xahişim var. Dedi, nədir xahişim məndən? Dedim, mən ikinci sinifimi bəlməşdirəm. Bütün tapışlar yerinə yetirəm. Birinci sinifimdə proqrama göstəriş verəsiniz. Onun yolunda funksuz köməkçi işləyəm. Yəni, beşin daşıyam, nivellerin tiyadalı keçirəm. Hansı gündə xoşuna gəlməsə, mən işdən qabalıyam. Maaşımın yarısını size verməyə də hazıram. Amma mən qoy, öz arzumu, öz niyyətimi tap. Güldü dedi ki, o qədər instruktorlar var, sən heç nə arzu etmişsən, buna girməklə, dedi, nə əldə edirsən? Dedim, mənim arzumu köməklə. Prorafa o qədər xidmət edirdim ki, çünki ayrı yolum yox idi. Mən öz arzumu həyata keçirmək üçün ayaq qapısını silirdim. Yəni, xoşuna gəlməzdim, qovardı mən. Heç kimim yoxdur Allahdan başqa. O qədər işi mənim tərmişdim ki, bir iş icraçı var idi. Dedi, gəl mənim yanımda, master işlə. Ayda sənə 1000 rubl verir. Mən getdim o mənə söz verən adamın yanına. Bu adam mənə bir nivellir, bir tiyalarit, bir də bir qucaqda çetvec verir. Dedi, qoy kəndində 1176 yerli məktəb tikər. Deməli, həyatda oxuduğum da, yaşadığım da orada işləmək oldu 6 ay. Getdim elə surətlə işlədim, elə gözəl bir iş qurdum ki, şəhər rayonunda peyinti peşə təsir məktəbi çıxırdı. Onu da çıxdım. Bakıdan qonaqlar gəldi, tarafa dedilər, bizim müdürə dedilər ki, bu kosmosa baxır. Belə bir iş mirası biz görməmiş. Yəni, atama dedim, atam yenə də inanmır. Bir gün rayonda gedir, oturur çay içəndə, görür ki, maraqlı bir söhbət edirlər. Deyirlər bir nəfər, deməli, heç bir təhsil almayıb, heç bir məktəbə getmir. Dünyada bütün elmləri bilir. Görür, mənim deyil. Qalqdan gələndə gördüm atam gülür. Dedi, sən buralar fikirsin, nə üçün dağ? Dedim, bəli. Dedi, oğlum, bu möcüzədir, necə oldu? Dedim, ata, bu mənim arzum idi. Kim istəsə arzusu həyata keçmək üçün. Hər şey edirsin adam. Hədəfi, hədəfə də olur. Yorulmadan, düşünmədən, dayanmadan getməli. Hər bir insan hədəfini tata bilər. İş idrası işlədim, çox yaxşı alındı, gözəl həyat tərzi qurdum, hər şey yer bir yerində, hər şey yaxşı idi. Bizim idarədə siz təsəvvür, yəni 16 paraq işləyirdi. Mən 16 qədər pul qazandım. Çünki daha yaxşı işləyirdim, daha yaxşı çalışırdım. Sonra gəldi, dağıldı. Mən bir kooperativ yaratdım. Kooperativ yaradığımda, deməli, ümid körpüsü içindi. Rəhmətli Dəmirəl, rəhmətli Heydər Əliyev gəldilər. Körpünün açılışı çox təntənəli oldu. Azərbaycan elədi ki, nasılına bir nəfəs qapısı verildi. Heydər Əliyev gəldi Bakıya. Orduda böyük dəyişiklik oldu. Siz bilirsiniz, hamı tanqısı yazırdı Rıza Heydər Əliyev. Yəni onun uğrunda ölümə getməyə hamı aldırdı. Həmən vaxt Heydər Əliyev iş adamlarına müraciət elədi ki, orduya, dövlətə kömək lazım. O zaman yenə mən bu rayonda işləyirdim. Şimdi çox yaxşı idi. Binəqədi batalyonun ailəsini mən öz təminatıma götürdüm. Hər rayonların maaşını mən öz vəsaitim hesabına ödəyirdim. Müharibə qutaranda gəldim. Son zamanlarda bizim dövlətin, ordunun, Ali Baş Komandanın yazdığı tarixdə bu millət bir nəfər kimi qalqda yalan. Millətdə elə bir qüdrət, elə bir güc, elə bir layaqətli, elə bir mənəviyyətli, elə bir şəxsiyyətli insanlar var ki, dövləti, torpağı, hər şey demişdir. Siz gördünüz 44 gündə dünya şoxdadır. Ağla gəlməyən bir addım atdılar və ermənilik dik göstərdilər. Çünki bu millətə zülm edən o ermənilər Kocalıda və başqa yerlərdə uşağa, böyüyə güzəş eləmədən hamını çox, necə deyilə, alçaldılar, çox pis vəziyyətdə cəzalar vermişdilər. Biz müharibə eləyərkən biz sanki qan düşməni bizlə müharibə edirdik. Ona görə də bu millət onu bağışlaya bilməz. Cəsur oğlanlarımız, cəsur millətimiz qalqdaya birləşdi. 44 gündə
Elmen bizim yere koydu. Bu çocuk. Analar. Atalar. Oğlanlarının rəhmətə getməsinə, o ali kürsüyə qalxmasına, şəhid olmasına heçlənmirlər. Hamısı fərqlənmir ki, vətən yolunda, dövlət yolunda, prezident yolunda. Çünki hər bir insan yaşayır, hücum edəcək. Bu insanların, ali baş komandanın yazdığı bu tarix heç vaxt tarixdən silinməyəcək. Bu müddətdən mən isə bir iş adamı kimin Naxçıvanda və şəhər rayonunda nə qədər şəhid ailələri var, hər birinə Bakı şəhərində mənzili təminatını öz boynuma, öz şirkətində saydım və bunu öz öfdəmə göndərdim. Çünki bilirsiniz, öləndə kim əlində nə aparır, hər bir insanın yediyi bir gram çörək, bunu da yiyəmirsə, hər adama qismət olmur. Ona görə də həyat davam edir. Bu millətə, bu prezidentə, bu dövlətə kimsə həyat edirsə, onlar öz cəzasını Allahdan başqa alacaq. Ancaq kimlərsə bu prezidentə, bu millətə, bu dövlətə təmiriyyətlə xidmət edirsə, bu gözəl vətən həm sənindir, həm mənimdir, həm də xarici yaşayan azərbaycanlılarımdır. Biz qürurla deyə bilərik ki, biz azərbaycanlıyıq, Azərbaycan millətiyik. Bugün böyük dövlətdən, xırda dövlətdən hara geçsən, hansı dövlətdə olsan Azərbaycan haqqında çox belə nüfuzlu bir dövlət haqqında danışırlar. Bu zamanlar xaricdə çox dostlarımız var. Hamısı zəng edirdi, təbrik edirdi. Azərbaycanın qüdrətini, gücünü, gördüklərini, bildiklərini, Azərbaycan millətinin nə qədər ləyaqətli, şəxsiyyətli, nə qədər mərhəmətli olduğunu gördülər. Çünki biz heç zaman sivil insanları qırmadı. Amma bu ermənilər yenə də öz çirkin üzlərini göstərdilər. Evlərə, uşaqlara, qocalara. Yəni, qadağan olmuş silahlar atdılar. Ona baxmayaraq, onlar bu millətin, bu dövlətin, bu insanların gözünü qorxutmaq istəyirlər. Ancaq başa düşmədilər. Bizim ali baş komandan dünyanın böyük dövlətlərin hamısından prezidentə qarşı təzyiqlər var idi. Ancaq cənab prezident heç birini saya qoymadı. Heç kəsdən qorxmadı, heç kəsdən əyilmədi, komünist oldu, Heydər Əliyev oldu. Heç fərqlənmədi. Siyasət deyin oldu, qüdrət deyin oldu, şəxsiyyət deyin oldu. Ona görə də Azərbaycan milləti bu qələbəni çaldı. Bu gün artıq Bakı şəhərində özəl şirkətlərdə mənim qədər şirkət, mənzil tikən ikinci bir şirkət yoxdur. Dikdiyim binalar, yəni Bakı şəhərində hər yanda var və hamı da məni şəhərli Səngərin binası kimi gələrək tanıyıram. Mən fərq edirəm ki, bugünə qədər verdiyim binaların heç birində kimsə deyə bilməz ki, bir mənzildə ikisinə verir. Mənim axıranım yoxdur. Özüm maşını sürürəm, bir telefonum var. Hamı gəl sözü deyə bilər. Amma bəzi qara çirkin, ürəkli insanlar nədənsə qəbul eləmir, nəyi qəbul eləmirlər, mən onu başa düşürəm. Kimsə deyə bilməz ki, mən deyə bir matımı verir, taxta sənət verir. Mən televizyordan dedim, əgər elə bir şey varsa, birinin əvvəldən 100 il gələrəm. Amma bundan istifadə edəyib. Qara qübbələr var. Mən də deyim ki, doğrudan da tanınmış insan olmaq o qədər yaxşı idi. Çox əziyyət verirlər. Çox yalan yazırlar. Çox sözlər deyirlər. Bezirik, bəzən gündə jurnalistlərdən gedir, elə yersiz suallar, elə yersiz şeylər. Bir gün oturmuşam, sakin qapıdan ağlaya-ağlaya gedir. Deyirlər, sən qaçmışsan ha. Deyirəm, mən nə üçün var, mən buradayım. Görəyək, pulumu bitərdir, mən gedir. Deyirəm, bir gedir, pulu verin, çıxı gedir. Sonra gəl, yotərdən ağrım, qaçmadım. Deyirəm ki, bilirsən, o insanlara
deyirəm. Özləri nə bu millətə, bu nə dövlətə və insanlara nə səmimidirlər, nə də xeyir verirlər. Heç olmasa, qoysunlar, biz açıq əlimizə gələn edirik. Bizə qarşı yalan təxribatlardan az əsindir. Ən çox hörmət elədiyim adamdan ən ağır işini görmüşəm. Bir neçəsində. İnsanlar bənzən paxıl olmuyor. Hörmət edirsən, o istəyir gəlsin, sənin hər şeyi dəldən atılsın sənin. Belə şeyləri mən dərk edəm. Biz bir sahədə işləmiyik. Mən həm kənd təsərrüfatı ilə padişələ familiyoz ədəkirik, hamat heyvanı saxlatdırıram, Enişteyn şəbəkəsi var, bu Yusuf bir maketlər açılır, bu Olimpiya stadionu mən zavoduyum, metal konsol zavodumuz var, Türkiyədə ev dikirik, Bakıda ev dikirik. Yəni biz hər tərəfli inkişaf edirik ki, nail olaq nəyəsə, mən dediyim kimi özüm üçün, uşağım üçün, gələcəyim üçün bir neçə obyekti elə kira verib gec yaşaya bilərəm. Ancaq o bir həyat deyil. Neçə ki yaşımız var, neçə ki ömrümüz var. Mən söz vermişəm həm övladlarıma, həm bizim televizyonumda. 100 yaşında mən burada gəlib gələ bilərdim. Çünki mən yeməyini bilirəm, nə yeyirəm, necə qidalanıram, necə idman edirəm, necə yatıram, durmam. Bu da əsas şərtlərdən biri. Mənim təzliqim olub, özüm maliz eləmişəm. 25 il bundan qabaq açıb olmuşam, onu atmışam, indi açıb gedir. Ən xırdarlarda oxuyuram. Bir neçə insanlara məsləhət verib, həkim kimi onları dünyaya çalışmışam, da görürlər. Yəni, insanın şüuru, ağlı varsa, İnsan həyatda yaşamalıdır. Nə yediyin bilməlidir. Necə yaşadığın, nə üçün yaşadığın bilməlidir. Həkim, mən məsləhət almamışam, həkimə getməmişəm. Mən getmək nə fikirdir. Mən sizə təşəkkür edirəm. Bizi dinlədiyiniz üçün, bizi qəbul etdiyiniz üçün. Çox sağ olun. Təşəkkür edirəm ki, siz məni yada salmışsınız, gəlmişsiniz. Mən həyatımın haqqı və şərəfli yol haqqında yazıqdırız. Mən sizə minnətdaram. Həmişə gələcəkdə yaxşı işlə görün, yaxşı uğurları eşidin. Çünki hər bir insanın bir yolu var. Qara ilə ağ. Siz ağ yoldasınız, düz yoldasınız. Şərəfli ömür sürəsiniz. Həmişə də uğurlu olacaq. Təşəkkür edirəm. Çox sağ olun.